Mehriban Əliyeva, Leyla Əliyeva və Heydər Əliyev, balaca küçük Heydər, Dubai-də kef edirlər. Ayın 12-sindən gediblər Dubai-yə. Və mən dedim axı, balaca Heydər də işə çıxmır. Yalan deyirəmsə, deyin ki, çıxır işə. Hamısı Dubai-dədir, kef edir. Deməli, balaca Heydərin şeyi durmasa da gündə ərəb rəqqasələr oynayır qabağında. Nə biləm, ciş-ciş narkotik çəkirlər. Arzu Əliyeva özünü yandırmışdı, sizə demişdim, özünü yandırmışdı. Arzu Əliyeva yanıq yerlərini İsraildə dərisini dəyişdirir. İsraildədir Arzu Əliyeva. İntihar eləmişdi, özünü yandırmışdı. Niyə görə? Öz əri Səmədi Nərgizin qızınla tutmuşdu. Qızınla yoxsa özünlə? Qızınla ya özünlə, mən demişdim də. Nərgizin qızınla tutmuşdu. Əri Səmədi. Malalet qaxtarır da, qaqaş. Yəni Arzu Əliyeva prezidentin qızı öz ərini Səmədi Nərgizin o malaletka qızınla tutmuşdu. Ona görə də biraz da hallı içkili olubdu, özünü yandırıb intihar etmişdi. Mühafizəçilər söndürdü, hətta onu söndürən mühafizəçiyə mən zəng elədim, götürmədi telefonu və İsraildə indi həmən o dərinin o hissəcikləri dəyişirlər. Görən mıtığı yanmayıb ki şeyin Arzunun. Axırı ki, İlham Əliyeva ilə kişidir, bu onsuz da Əliyeva desək ondan yaxşıdır. İlham Paşayeva, İlham Əliyev, yəni İlham Paşayeva, bu yaxın 2 gün ərzində 2 dəfə Mehriban Əliyeva ilə əlaqəyə çıxıbdı və ölkəyə qayıtmaqlarını istəyibdi. Qayıdın, tədbir, ölkə, iş, yoxsunuz, artıq media sızıbdır, siz haradasınız? Yəni İlham Əliyev istəsə də Mehriban Əliyeva deyib ki, mən hələ gəlmirəm, kef eləyirəm, kayf eləyirəm. Yəni